Xaçmazda 26 iyun Silahlı Qüvvələr gününə həsr edilən tədbir keçirildi. Heydər Əliyev Mərkəzinin təşkilatçılığı ilə keçirilən tədbirdə şəhid ailələri və qazilər iştirak etdi. Tədbir iştirakçıları ilk olaraq Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət etdi. Daha sonra vətən müharibəsində şəhid olan Xaçmazlı qəhrəmanların fotolarından ibarət sərgiyə baxış keçirildi. Tədbirdə çıxış edən Xaçmaz rayon Heydər Əliyev Mərkəzinin direktoru Könül Əskərova qeyd etdi ki, dəmir yumruq əməliyyatı ilə başlanan 44 günlük vətən müharibəsində xalqımızın həmrəyliyi, dövlətimizin iqtisadi gücü, ordumuzun rəşadəti və Müzəffər Ali Başkomandanın polad iradəsi sayəsində, o cümlədən şəhidlərimizin, qazilərimizin vətən torpağına çilənən müqəddəs qanları hesabına tarixi qələbə qazandıq. Təcavüzkar Ermənistan üzərində zəfər çalaraq əzəli torpaqlarımızı işğaldan azad etdik. Respublikamızın ərazi bütövlüyünün bərpasına nail olduq. Məhz bunun sayəsində ilk dəfədir 26 iyun Silahlı Qüvvələr günü ölkəmizdə bayram abu havası ilə qeyd edilir. Bugün biz çox sevincliyik. Buna görə də bugünkü tədbirimizə əsasən qazilərimizi 44 günlük vətən müharibəsində sağlamlıqlarını itirmiş qazilərimizi dəvət etmişik, şəhid valideynlərini, şəhid ailələrini dəvət etmişik. Həmçinin tədbirimizdə mərkəzdə fəaliyyət göstərən Rəssamlıq Dərnəyinin şagirdlərinin əl işləri nümayiş olunur. Əl işləri də əsasən Xaçmazlı şəhidlərimizə həsr olunmuşdur. Bugün Respublikamızın bütün yerlərində, bütün bölgələrində belə tədbirlər həyata keçirilir və biz də özümüzə borc bildik vətən uğrunda canlarından keçmiş, səhhətlərindən keçmiş qazilərimizi, eyni zamanda da şəhidlərimizin ruhu qarşısında baş əyirik. Tədbirdə iştirak edən qazi və şəhid ailələri bildirdilər ki, 100 il bundan öncə də Azərbaycan əskəri vətən torpaqlarını canı, qanı ilə qoruyurdu. Bu gündə Azərbaycan gəncinin döyüş ruhu, vətənpərvərlik hissi daim yüksəkdir. Şəhid ata-anaları başını dik tutaraq tək vətən sağ olsun deyir. Qələbə qurbansız, vətən şəhidsiz olmaz. Baxmayaraq ki, nə qədər yüksək səviyyədə texniki imkanlara ordumuz malik idi, amma əlinə silah alıb döyüşən, vətən uğrunda ölümü gözünə alan Azərbaycan əskərləri idi, Azərbaycan evladları idi. Bu evladlarla xalqımız daima fəxr etməlidir, bu evladlar daima Azərbaycan xalqını ucalara aparacaq, ordumuzun gücünə daima güc qatacaq. Çünki nə qədər də böyük texniki imkanlara hansı ordu malik olursa olsun, böyük silah sursata, müasir silah sursata malik olursa olsun, onu işlədən insan, o silahı əlinə alıb döyüşən insan mətin olmalıdır, cəsur olmalıdır. Və bu cəsurluq da bizim xalqımızın evladlarında var. Allah Azərbaycan xalqını qorusun, igid evladlarımızı qorusun, ordumuza güc versin. Mən özüm 27 sentyabr 2020-ci il döyüşlərə qatılmışam. Döyüşlərə Horadiz döyüşlərində yaralanmışam. Və vannaya düşmüşəm də. Şükür Allah. Döyüşlərdə sağalandan sonra mən yenidən həmin dəfə döyüşə qayıtmışam. Mən fəxr duyuram ki, mən Azərbaycan uğrunda döyüşmüşəm, vətən uğrunda döyüşmüşəm. Mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə Allahdan şəfa diləyirəm. Başda Ali Başkomandan olmaqla bütün döyüşçülərimizə və xalqımıza öz minnətdarlığımı bildirirəm. Şükür Allah ki, torpaqlarımızı işğaldan azad etmişik. Allah bütün şəhidlərə rəhmət eləsin. Vətən sağ olsun. Prezidentimiz sağ olsun. Bu olmalı idi. Bunu da şəhidlərimizin qanı bahasına torpaqlarımız geri qayıtdı. Allah bütün şəhidlərə rəhmət eləsin. Sonda məktəblilər bədii kompozisiya ilə çıxış edərək şəhidlərə və vətənpərvərliyə aid müxtəlif şeirlər səsləndirdilər. Qeyd edək ki, vətən müharibəsində Xaçmaz rayonundan 50 nəfərə yaxın şəxs şəhid olub, 189 nəfər isə sağlamlığını itirib.